Hürmetli izleyiciler, sabahınız xeyir olsun. Bugün aynı tüh 2022-ci il Füzuli Qoyun Quzu Bazarından hər birini salamlayıram. Kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın. Xahiş edirəm, əziz dostlar. Qardaş, salam mülökün, sabahın xeyir olsun. Allah heyvanınızdan sizə dönə-dönə xeyir versin inşallah. Neçədir bu balalı qoyunlar? Balalı 250-yə, 260-a. 250-yə, 260-a. Baxır heyvanı. Hələ yani yaş söhbəti var. Yani bu olmayan olsa gəlsə 200-dən də verərik. Yani münasib adamlar elib gedər. Allah pazarınızı versin. Bazar olsun. Amin, amin. Allah alana da satana da xeyir versin inşallah. Bəs bunlar neçədir qadın? Onlar 170 ilə. 170. Boğaz yox, sətdik. Sətdik. Al qucağa. Bizim Qardaş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir bu qoyunların qiymətləri? Bunlar 200-dəndir, bunlar da 250 manat. Bunlar 200-dən. Bəli, bəli. Boğaz yoxsa ətliyə gedir? Hamısı boğaz. Erkəkdə o. Erkək olmalıdır. Kişidir. Bunlar neçədəndir, qardaş? Bunlar balalılar 250 manat. 250 manat. Cinsi nədir? Qarabasur. Qarabasur. Allah pazarı versin. Bax, bu neçədir? O 360-a. 360-a. Neçənci qarındır bu? İkinci qarın. İkinci qarın. Fəyaz gildə sən, fəyaz gildə. Şu saçlar. Qardaş, sabahın xeyir olsun. Allah pazarı versin. Sağ ol qardaşım. Neçəyədir bu quzuların qiymətləri? Bunlar 130-la deyirəm. 130-la. Erkəkli çilidir. Hamısı erkək. Hamısı erkək. Allah pazarı versin. Sağ ol. Qardaş, sabahın xeyir olsun. Sabahın Allah pazarı versin. İnşallah. Neçəyədir balalı qoyunlar? Balalı qoyunlar 320. 320. Neçənci qarına? 2, 3. 2, 3. Allah pazarı versin. Bu qurular neçədir? Var 120. 120. Ekrəli çirilir. Dişirilir. Dam aldı. Kardeş, sabahın xeyir olsun. Allah pazarı versin. Bu qoyunlar, quzular neçəyədir qazır? Sən zərmələ zərmələ zərmələ. 250-dən bunlar. Ay, sağ ol. 155-ə də qazır. 155-ə də qazır. Bu neçəyə verəsən? Erkəyi neçəyədir? Erkəyi 330 manat. 330 manat. Qoyun neçəyə? Orada 250 manat. 250 manat balan. Verərsən onu. Sen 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 Əmi, neçə yaşı var dedin? 3 yaşına keçirdək, 2 yaşına var. Allah pazarınızı versin. Əmi, sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir bu qoyunun qiyməti? 200 200 manat. Alın, o sən yazılaşma yolda var. Boğazdır, əmi? Bəli, bəli. Birinci qarına xamşişək. Xamşişək. Evazalar ilkini qoyunu sordu. Qardaş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir bu qoyunlar? Hər qiyməti var, qədər. Bak, 200 də var, 200 ona da var, erkək qızına var, 300 də var. Kesi neçəyədir? 70 manatlar. 70 manatlar. Qoca qoyun var, 110 da
Her kıymetli koyunlar var. Hadi ağlanıyorsa dönmemize diyeceğiz, az sonra problem yoktu. Her pazar dolu. Siz öyle, benim kadar yemişler, hamsın dolu. Yani koca koyunsuz da olurdu. Bastayan da koca koyun, zaman koyun. Birinci karnı hadi. Birinci karnı hadi, kayalım. Birinci karnı. Ha bu birinci karnı olan neşe değilse? 210'a diyelim. 210'a, bogazlığı. Ben bogazlığı. Elege nömrəsini de yaz. 051 532 2130. Allah pazarı olsun. Biz öyle bir elege fərqi yok. Açın reisinde zengi resim. Burada boğazı var. Hem sabahın xeyir olsun. Allah pazarı versin. Çok sağ ol. Oyunlar neçiyədir? 270'den deyildi. 270'den. 300. 270'den. Balalıdır. Balalıdı hər həftə birinci qarış. Yəni ki, alıcı güzəlişmə də yolu var. Sadəcə birinci qarış. Kapında da var. Kapında da var. Allah pazarını. Hörmətli izləyicilər, bax belə xam şişəklər var. Balalı, boğaz, qardaş 220 manatdan deyir. Buyurun bax. Mən gəldim başım o Aziz izleyiciler, her vaxtınız xeyir olsun. Gördüğünüz bax, bu koyunlar satılır. Hamısı boğaz şişəklərdir. Əksəriyyəti də birinci, ikinci balyadır. Hər gün də doğur. Real alıcı olsa malla da qiymət eləyib, yəni razılaşa bilərəm, kom malla. Hamısı da birinci, ikinci balya şişəklərdir. Qoyun da 550-yətən heyvandır. Hamısı da şişək. Qoyun 400-ə qədəri birinci, ikinci balyadır. Əmi, sabahın xeyir olsun. Allah pazarınızı versin. Ha, onun abçulət var. Yoxdur, abçulət. Neçədən bu quzuların qiymətləri? 210. Erkəkli çilidir. Ətləri nə qədər olar, əmi? 17 çil. Yağış yağır, beyin girmişsən ora. Allah xeyir versin. Alana da, satana da. Allah köməyiniz olsun. Bu qoca qoyunlar neçədəndir? Neçə? 15 manat ha? Kardeş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir bu qoçun qiyməti? 400 manat. Neçə yaşı var? Yaş yarım. Yaş yarım. Kardeş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir bu qoyunlar, kardeş? 230-dan. Hamısı boğazdır. Neçənci baladır? Yəni boğazlığı da neçənci balaya boğazdır? 3-ə var, 2-ə var.
Bu balal koyun ne senin? Bu balal koyun Hadi sabahın hayır olsun. Allah pazarı versin. Ne siyadı bu kuzuların kıymetleri? Sesi 110. 110. Erkeğiyle çili diye. Senin kendi suçu. Kardeş Allah pazarınızı versin, Allah hayırınızı versin. Çok sağ olun, var olun, Allah kömeğiniz olsun. Hara heyvandı. Kanı koyunlar ne siyadı? Koyunlar 150. 150. Et diye gelir yoksa boğaz mı? Allah pazarı versin. Ha bu balalı koyun ne içeri? Ha bu 500 var. 500 var. Ne sende baladı yanında? Üçüncü balası. Üçüncü balası. Bartlası erkek dişi? Erkek. Erkek. Balalı koyundan ne istedin değil mi? 350'ye, 250'ye. Bu 350'ye olan ne sence baladı? 4. Bu ne çiğe? Bu ne sence bala? 4. bala. Allah pazarımı versin amin. Allah hayır versin, Allah hayır versin. Aa, ben düşürüm. Kardeş sabahın hayır olsun, Allah pazarı versin. Ne çiğedin balalı koyunlar? 350. Ne sence balalardı yanında? Birinci balası, ikinci balası. Sağ ol kardeş, Allah pazarı versin. Bu boğazdı. Bu ne çiğdi? 300 mu? 300 mu? Kardeş ne çiğdi balalı koyunlar? 280-260. Bu da balalıdı, yoksa bir şişekti. Bu nedir bu? Bu? Balalı. O ne çiğdi babu? 260. Bu karabaş ne çiğdi? 270. Balalı da o da? Yok, boğaz. Bu balalı ne çiğ oldu? 280. Allah pazarım versin kardeşim. Hem bu kuzuların kıymetleri neyseden değil. Yüzden. 100 manattan. Erkekli çili. Kardeş sabahın hayır olsun. Neyseydi bu kuzuların kıymetleri? 170 lira. 170 lira. Erkekli çili kardeş. Evet. Allah pazarınızı versin. 3'ü erkek 4'ü dişi. Çekil arkadaşlar. Çekil gelmeye başladı.